Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistan artık o kadar ağlını itirib ki, hakim partiyanın parlamentdeki üzvü Prezident Putini həbslə hədələyir. Axaraz haber verir ki, bu sözleri Milli Müdafiə Jurnalının baş redaktoru tanınmış Rusiyalı hərbi ekspert Igor Karatechenko deyib. Onun sözlerine göre dərhal bu cevap tedbirleri görülməlidir. 1. Rusiyanın hakimiyyət dəhlizlərindən beynəlxalq erməni lobbisinin təsir agentleri təmizlənməlidir. Onlar xarici siyasətlə bağlı qərarların qəbulu prosesinə dağıdıcı təsir göstərmək imkanından məhrum edilməlidir. 2. Rusiya və Ermənistan arasında ticari iqtisadi münasibətlər dünya qiymətlərinə keçməlidir. Rusiyanın enerji daşıyıcılarının tədarükü heç bir indirim və üstünlüklər olmadan həyata keçirilməlidir. Ermənistanın kişi vətəndaşları üçün Rusiya vətəndaşlığını almaq şərti Rusiya silahlı qüvvələri ilə ən azı 2 il müddətinə müvafiq müqavilə bağlamaq yolu ilə xüsusi əməliyyat zonasında Rus bölmələrinin tərkibində döyüş əməliyyatlarında məcburi iştirak olmalıdır. 4. Rusiya ərazisində nasist əməkdaşı Qargin Nijdenin xatirəsini əbədələşdirmək cəhdləri ilə bağlı hər hansı ictimai hərəkət Rusiya Federasiyası Cinayət Məcəlləsinin nazismin rəbliyyatiyasiya maddəsi ilə cinayət işlərinin başlanılmasına səbəb olmalıdır.